Beləliklə, uzun illərdən sonra Xocalıya həyat qayıdır. Sürətli tikinti quruculuq işləri aparılır. Xocalıların qısa vaxtda dedə-baba yurduna qayıda bilməsi üçün prosesə yüzlərlə insan cəlb olunub. Əməkdaşımız Aslan Məmmədlinin Xocalıdan xüsusi reportajı. Xocalı şəhəri böyük qayıdış proqramı çərçivəsində yenidən qurulur. Təbii ki, Xocalılar illər, əsrlər keçsə belə yaşadıkları soyqırım gecəsini unutmayacaqlar. Xocalılar öz doğma dədə-baba yurduna qayıtmaq istəyir. Azərbaycan dövləti isə Xocalıların yaxşı yaşaması, yeni nəslin xoşbəxt böyüməsi üçün yeni bir şəhər qurur. Yenidən qurulan Xocalı şəhərində ümumilikdə 390-a dək ailənin yaşaması planlaşdırılıb. Bu məqsədlə də bir tərəfdə yeni evlər tikilir, digər tərəfdə isə fərdi və bina evləri yenidən bərpa olunur. Xocalıda birinci mərhələdə yaxınlaşıq olaraq 167 hektar və 18 hektar olmaq üzrə iki ərazidə işlər gitməkdədir. 18 hektar ərazidə 92 ədəd fin evi, 167 hektar ərazidə isə 48 ədəd kotej, 140 tane fərdi yaşayış evi və 110 tane mənzil olmaq üzrə toplamda 390 ailə üçün biz burada evlər hazırlamaqdayız. Bunları da yılın sonuna təhvil verməyi planlamaqdayız. Burada evlərlə yanaşı, şəhərin infrastrukturu da yenidən qurulur. Artıq rabitə, elektrik, içməli su, kanalizasiya və digər daşıcı xətlərin çəkişi yekunlaşır. Şəhər ərazisinin məişət tullantılarından və yabanı bitkilərdən təmizlənməsi, abadlaşdırma və yaşıllaşdırma prosesi də davam edir. İlkin mərhələdə bizim Xocalıya 50 ədəd ailənin göçü planlaşdırılmışdır. Kommunikasyon hatları. Demək olar ki, bütün evlərin yaxlaşıq 90%-ində tamamlanmış və hepsi yerin altından oluşturulmuşdur. 50 evin 90-95%-i demək olar ki, heyətləri ilə birlikdə tamamlanmışdır. Heyətləri düzəltib, heyətlərdə bulunan toprak işləri ilə əlaqalı sakinlər üçün şitirlər də əkərək, sakinlər gəldiyində ən azından onlar üçün sebzə, meyvə, ağaçlar olsun. Xocalı şəhər sakini kimi mənim də böyük büyükçəyirlə Xocalının bərpa olmasında mən iştirak edirəm. Mənim evim də Xocalının yuxarı hissəsindədir. Orada da qurucu işləri gedir. 50 ailə köçəcəkdir, mən də həmin ailələrdən biriyəm. Bilməsən, öz doğma evimə köçəcəyəcəm. Xocalıda həmçinin bağça və təxminən 150 şagird yerli məktəb inşa edilib. Xocalıda yenidən bərpa olan təhsil ocağı 2 mərtəbəlidir. Binada informatika, texnologiya kabineti, fizika, kimya və biologiya laboratoriyaları olacaq. Eyni zamanda məktəbə hazırlıq otağı və hərbi hazırlıq kabineti yaradılacaq. Bundan başqa akt və idman zalı da fəaliyyət göstərəcək. Yenidən qurulan Xocalıda çaykənarı ərazilərdə bulvar salınır və ətraf zonalar gəzinti istirahət mərkəzinə çevriləcək. Burada həmçinin kiçik iaşə obyektlərinin tikintisi də nəzərdə tutulub. Bir sözlə, Xocalı yenidən qurulur, yenidən canlanır və 32 illik həsrətdən sonra öz doğma sakinlərinin gəlişinə hazırlaşır. Sadət Ayazqızı, Aslan Məmmədli, Loğman İsmailov, Sənan Bəhrəmli, ATV Xəbər, Xocalı.